Uşaqlar, bugün bizimle 4. tam məclisini hazırladıq. 6. sinif deyim, raziyyat test tapşıran edəcək. Vücud bölməmiz. Adı kəsirən müqayisi, variant C. Gəlin, ilk sualdan başlayaq. Birinci sualda deyil, 168-i 13-ə bölüldü deyək, kəsir sesini tapın. 168-i 13-ə bölsək, cavabda 13, qalıqda isə 13-də 12-ni almış olarıq. Doğru cavabımız A. İkinci çalışmada deyilir. 21 metr uzunluğunda olan ipi 5 bərabər C-yə bölürlər. Anlaşılan uzunluqlarını tapın. Şurada 21-i 5-ə bölürlər, 4-dən 5-də bir ədədini almış olarıq. Doğru cavabımız B. Hansı bərabərliyi doğru deyil? Bir şurada doğru olmayan bərabərliyi tapaqın. Şurada burada C valenti doğru deyil. 53-də 26, 52-də 25-ə bərabər deyil. Keçəyin 4-cü çalışmaya. Həmin bu kəsirlərdən neçəsi ixtisar olunmur? Doğru deyil, şişalı. Bu dördüncüdə 3 kəsirimiz ixtisar olunur. Həmin kəsirlər 90-da 49, 3000, 58-də 37 və 418-də 17-dir. 3 kəsirimiz ixtisar olunur. Doğru cavab B variantı. Keçəyin 5-ci çalışmaya. Uşaqlar 5-ci çalışmada deyilir. 5-də 4 və 15-də 7, 45-də 20 kəsirlərini azalma sırasında göstərin. Yəni uşaqlar azalma sırasında göstərək. Həmin bu kəsirlər əvvəlcə 5-də 4, 45-də 23 və 15-də 7 olaraq götürülmüşdür. Doğru cavab uşaqlar burada B variantıdır. Sıramız belədir 5-də 4, 45-də 23 və 15-də 7. 6-cı çalışmada deyilir. Həmin bu kəsirləri ixtisar edin. Yəni uşaqlar bunu nəzərləşdirib ixtisar edin. 64 ilə 16, 16-yı ixtisar edir. Burada qalır 4. 25 ilə 125-də ixtisar 25-i ixtisar edir. Yerdə qalır 5. 4 də 5-ə bölüb edəcək 20-də 1. 6-cı da doğru cavab B variantı. Birinci bor hovuzun 13-də 7 hissəsini, ikinci bor isə 13-də 5 hissəsini suyuna doldurdu. Hansı hovuzun hansı hissəsi boş qaldı? 13-də 5 ilə 13-də 7-ni toplasaq edəcək 13-də 12. 13-dən də 13-də 12-ni çıxdıqda hansı cavablanır 13-də 1. Doğru cavabımız oldu D variantı. Keçəyin 8-ci çalışma. Həmin bu kəsirdə neçəsi düzgün olmayan kəsirdir? Uşaqlar 11-də 14, 31-də 31, 91-də 100. Doğru cavabımız uşaqlar oldu burada 3. Keçəyin 9-cu çalışma. Həmin bu kəsirdə ən kiçik orta məhlizini tapın. 40 ilə 80-dən çarşıda, 80 ilə də 32, neçə olacaq? 320. Demə uşaqlar, 9-cuda bizim doğru cavabımız olacaq 320. Lakin 32 ilə 80-dən 2-yə bölünən orta məhlizi var. 320-də 2-yə bölsə, edəcə 160. Doğru cavabımız olacaq 160. Gəlin yazaq. Keçən 10-cu çarşmaya. 10-cu çarşmada deyilir. A və B ədədləri çoxluğu müəyyən edir. Uşaqlar, sürətləri 16 olduğuna görə məxrəcə 2 olan böyükdür. 1 olacaq. B böyükdür A-dan. 1 olacaq. C. 2-yə baxalım. 12 ilə 18-in ortaq məxrəcləri edəcək 36. 36-da 15 və 36-da 14. A böyükdür B-dən. Uşaqlar, 2 olacaq A. 3-də isə uşaqlar, 2-ə gəlin yazarına. 3-də isə olacaq uşaqlar, 42-də 28, 3-ə 14-də vurdu, 2-də 14-də vurdu, həmin cavab alınır. 3-də də olacaq Y variantı. Uşaqlar, əgər bu video sizin üçün maraqlı olacaq və sizi barışlanabilirsə, bu videonu bəyənib like etməyin. Əgər daha çox maraqlı olacaq və sizi marifləndirə bildimsə, bu kanala abunə olmağı unutmayın. Gələn dərslərdə görüşmək üzrə.